Tarixi adlar bərpa edilməlidir. İndiki Ermənistan ərazisində yerləşən bütün qədim Azərbaycan yaşayış məntəqələri əsl adıyla çağrılmalıdır. Prezident İlham Əliyev Kəlbəcər və Laçına səfəri zamanı bildirib ki, Ermənistan ərazisində yerləşən bütün digər qədim Azərbaycan yaşayış məntəqələri əsl adlarıyla da çağrılmalıdır. Basar Keçər rayonuna Ermənistanda Vardenis rayonu deyilir. Ancaq bu rayonun, o bölgənin əsl adı Basar Keçərdir. Göyçə mahalıdır. Qədim Azərbaycan torpağıdır. Və 1930-cu ildə Basar Keçər rayonu Ermənistan ərazisində yaradılmışdır. Orada yaşayanların da mütləq əksəriyyəti Azərbaycanlar olmuşdur. O cümlədən Zot kəndinin sakinləri də Azərbaycanlar idi. Deportasiya məruz qalmışlar. Və yalnız 1969-cu ilin iyun ayında Ermənistan Basar Keçər rayonunu onun adını dəyişdirərək ona Vardenis adı qoymuşdur. Və xahiş edirəm ki, Azərbaycanda bu bölgə ilə reportajlar hazırlayan və ümumiyyətcə bizim ümumi leksikonumuzda Vardenis yox, Basar Keçər adı bərpa edilməlidir. Və bütün digər indiki Ermənistan ərazisində yerləşən qədim Azərbaycan yaşayış məntəqələri də öz əsl adları ilə də çağrılmalıdır. Məsəl üçün, Naxçıvan Ermənistan sərhədində mövcud olan gərginliklə bağlı mən də mətbuatda izləyirəm. Bizim mətbuatda yazılır ki, Ermənistan Yerask kəndində, onun ətrafında hansısa hadisələr baş verir. O kəndin adı Arazdəyəndir. Və Azərbaycanlılar əbədi yaşayıblar orada, deportasiya qədər. Ona görə bütün qədimi, yəni tarixi adlar bərpa edilməlidir. Və bu adlar bizdə müxtəlif kitablarda da öz əksini tapıbdır. Ona görə xahiş edirəm ki, həm jurnalistlər, həm ümumiyyətcə insanlarımız bu yerlərin əsl adlarını çəksinlər və Vardenis yox, Basar Keçər rayonu və Basar Keçər şəhəri. Prezident İlham Əliyev Kəlbəcər və Laçın istiqamətində dövlət sərhədimizi möhkəmləndirdiyimizi söyləyərək, bu sərhədin 30 ilə yaxın müddət ərzində ermənilərin əlində olduğunu bildirib. Biz may ayında qarlar əriyəndən sonra bu sərhədlərə çıxmışıq, öz mövqelərimizi tutmuşuq, Zəngəzurda yerləşmişik və orada möhkəmlənirik deyə Ali Başkomandan vurğulayıb. Bu bizim torpağımızdır. Ermənistan tərəfindən səslənən fikirlər tamamilə əsassızdır. Biz öz torpağımızdayıq. Qaragöl də bizimdir, başqa yerlər də bizimdir. Biz gəlmişik, 30 il bu ərazi ermənilərin əlində idi. Əgər o sərhəd onların dediyi yerdən keçirdisə, duraydılar da o sərhəddə. Duraydılar, deyərlər ki, sərhəd budur. Nə oldu bəs? Biz gələndən sonra, durandan sonra dedilər ki, yox, biz düz yerdə durmamışıq. Biz düz yerdə durmuşuq. Harada lazımdır, orada durmuşuq. Və harada lazım bilsək, orada da duracaq. Əgər istəsək, onu heç kim unutmasın. Ona görə indi Müdafiə Nazirliyinin xətti ilə və sərhəd qoşunlarının xətti ilə bütün sərhəd boyunca Murov dağdan ta Araz çayına qədər bütün sərhəd infrastrukturu, hərbi hissələr yaradılır. Biz bu sərhədlərdə möhkəmlənirik. Sərəncamımla 14 iqtisadi rayon yaradıldığı söyləyən prezident, onların arasında 2 iqtisadi rayonun yaradılmasını diqqət çəkdiyini, Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonlarının yaradıldığını qeyd edib. Hesab edirəm ki, bu da çox düzgün addımdır. Bu, həm tarixə əsaslanır, eyni zamanda gələcəyə əsaslanır. Dövlət başçısı belə deyib. Həm Qarabağ, həm Zəngəzur bizim tarixi dədə-baba torpağımızdır. Və Qarabağ iqtisadi rayonunda bütün Qarabağ bölgəsinə aid olan rayonlar birləşdi. Şərqi Zəngəzur iqtisadi rayonunda Şərqi Zəngəzura aid olan, məhsul olan rayonlar birləşdi. Qərbi Zəngəzur isə hal-hazırda Ermənistanın nəzarəti altındadır. Ancaq Zəngəzur dəhlizinin çəkilişi nəticəsində əlbəttə ki, biz bu dəhlizdən istifadə edib öz vətəndaşlarımızı dədə-baba torpaqlarımıza qaytaracaq. Belə planlar var.
Və bu da təbiidir. Çünki bizim vətəndaşlar indiki Ermənistan ərazisindən təkcə Zəngəzur mahalından yox, Göyçə mahalından da bura həm sərhəddir. Zorla qovulmuşlar və onların tam haqqı var ki, gedib öz dədə-baba torpaqlarında yaşasınlar. Bunu biz sonraki mərhələyə saxlayırıq. İndiki mərhələdə bizim əsas vəzifəmiz müharibənin nəticələrini möhkəmləndirməkdir. Azad edilmiş torpaqlarda möhkəmlənməkdir. Azərbaycan-Ermənistan sərhədində bundan sonra da öz mövqelərimizi gücləndirməkdir. Yenidən qurma, bərpa işlərinə artıq start verilib. Bu da əsas vəzifələrdən biridir. Keçmiş məcburi köçkünləri tədricən azad edilmiş torpaqlara qaytarmaq da gündəlikdə duran məsələdir. Mən artıq bildirmişəm, Zəngilan rayonunda bir neçə aydan sonra artıq birinci qrup keçmiş köçkünlər yerləşəcək. Və eyni zamanda Ağdam, Cəbrayıl, Füzuli və Xocavənd rayonunda pilot kəndlər seçildi və artıq işlər gedir ki, o kəndlərin bərpasına start verək və vətəndaşları ora qaytaraq və Ağdam şəhərinin baş planı təsdiqləndi, digər şəhərlərin baş planının təsdiqlənməsi yaxın aylarda nəzərdə tutulur. Prezident bundan sonraki əsas hədəfləri düzgün müəyyən edərək bu hədəflərə çatmağa da nail olacağımızı deyib və əlavə edib ki, bundan sonra bu torpaqlarda əbədi yaşayacağıq.